yaratsam, bir dənə ən çox gözəl bir dərman deyirik biz əslində ona. Hal-hazırda İsrail'de ve Hindistan'da derman hazırlıyorlar ondan, brokoli kələmi. Brokoli ve gül kələmi. Yeri gəlmişkən, xərçəngin profilaktikasında bildiyim üzere. Onun tərkibində indol 3 karbinol var, hələ də tədqiqat aparırlar və ondan yaxşı bir nəticələr əldə edəcəklər. Gül kələminə gəldik də, bax, məsələn, gül kələmi əgər şirə halında və yaxud da qaynamış suyunu hər gün səhər, ikinci səhər yeməyi olaraq 200 milli istifadə eləsə, 14 gün müddətində, hər ay 14 gün müddətində, onlarda həzm narahatçılığı olmayacaq. Mədən turşuluğunu ən yaxşı neytrallaşdırandır. Mən xəstələrə yazıram, yəni çox yaxşı effekt alıram. Gülkələmin suyu. Gülkələmin suyu. Bəzən dada görə istifadə edə bilməyənlər olduqda, biz məsələn adətən onu şirə çəkən maşında çəkmək lazımdır. Bəli, çəkmək lazımdır. Gülkələmin belə də etmək olur. Mən çox optimal bir reçept deyim. Onu istifadə edə bilərlər. Bir ədəd çiğ kartof götürülür. Qırmızı kartofdan söhbət gedir. 30 qram gülkələmi, bir ədəd göy alma, 2 kök. Orta ölçüdə. Bunların hamısını qarışdırıb, şirə halına salmaq olar. Və onu o çiğ vəziyyət içmək. Bəli, onu içmək. O, ikinci səhər yeməyə vəzinə içinsə çox yaxşı effekt verir. Bəzən biz... Demək, ac qarına içmək olmaz onu. Elə bir səhər 8-də yemək yiyibsə, bir də 2-də yemək yiyəcəksə, 12-də onu içsin. Biz qabaqlar ikinci səhər yemək yerlər. Bir stəkən bəs eləyir onun üçün, yəni nə qədər üçün? Çəkidən asılıdır. Əgər kimin çəkisi 60 kg, 70-dən aşağıdırsa 100 milli kifayətdir. Amma 70-dən yuxarıdırsa 200 milli, yəni bir stəkan içməsi. Nə verəcək bizə və neçə gün ərzində içilməlidir? Onu hər ayın 10 günü istifadə eləmək olar. İlk 2-3 ay istifadə eləsələr kifayət eləyir. Turşuluğu yüksək olan insanlar, sonra qastrit, xoradan sonraki reabilitasiya dövrlərində çox yaxşı effekt ala bilərlər.